Mən həmişə fəxr etmişəm. Bu gün də fəxr edirəm ki, mən Azərbaycanlıyam. Yaşayıram gəlir nəfəsim Vətən uğrunda döyülür nəfsim Sona qədər ölkəmə bağlıyam Çünki mən Azərbaycanlıyam Ürəyimdə coşur doğma nəğmələr Vətən sevgisində dəli qanlıyam Qəlbimdə əbədi Salam, hər vaxtınız xeyirli olsun, istəkli tamaşaçılar, studiyamızın qonaqları, yarışmamızın iştirakçıları və bizi dünyanın hər yerindən izləyən həmvətənlərimiz. Mən Azərbaycanlıyam Milli Bilik Yarışmasının növbəti buraxılışında xoş gördük sizi. 7-ci mövsümün sona çatmasına çox az bir müddət qalıb. Finala doğru irəlilədikcə həyəcan da artır. Bu təbiidir. Çünki son iki oyunun qalibi olan iki gəncimiz, intellektualımız ilin qalibi adı uğrunda mübarizə apara biləcək. Odur ki, əziz intellektuallarımız, bu şansı əldən buraxmamaq üçün sizdən çeviklik, diqqət, fikrinizi cəmləşdirmək tələb olunur. Hazırsınız? Elə isə gəlin başlayaq. Amma ilk əvvəl həmişəki kimi mən sizi tamaşaçılarımıza təqdim etməliyəm. Beləliklə, tanışlıq. Lamiyə İlyasova Elcan Yaqubzadə Sofiya Qambayeva Cavid Bağırov Məhəmməd Əhmədov Nuranə Aslanova Mahmud Rüstəmov Şöylə Nuri Qurban Babazadə və Fidan Mahmudzadə. Hörmətli tamaşaçılar, intellektuallarımızla tanış olduq. Sırada isə təşəkkürlərimiz var və mən ilk olaraq yarışmamızın birbaşa təşəbbüskarı olan Azərbaycan Respublikası Gənclər və İdman Nazirliyinə təşəkkürümüzü bildirmək istəyirəm. Gənclərimizə hədiyələri təqdim edən və bizə hər cür texnoloji dəstək verən Azərbaycan Respublikası Nəqliyyat, Rabitə və Yüksək Texnologiyalar Nazirliyinə də təşəkkürümüzü bildiririk. Azərbaycan Respublikasının Təhsil Nazirliyinə də təşəkkürlərimiz var.
Və əlbəttə ki, yarışmamızı ölkəmizdə və onun hüdudlarından kənarda milyonlarla tamaşaçılara yayımlayan Azərbaycan televiziyasına dərin təşəkkürümüzü bildiririk. Təşəkkürlərimiz də bitdi. İndi isə əziz oyunçularımız, mən sizə oyunumuzun, yarışmamızın şərtləri haqqında məlumat vermək istəyirəm. Yarışmamız bildiyiniz kimi 3 turdan ibarətdir: seçim, oyun və final turlarından. Oyun zamanı, oyun əsnasında mən hər turun şərtləri haqqında sizə məlumat verəcəm, amma ilk seçim turumuz olduğu üçün onun haqqında danışmaq istəyirəm. Seçim turumuzun qaydaları isə belədir. Mən seçim sualını səsləndirirəm. Vaxt getdi deyirəm. Studiyada zil səs səslənir. Və yalnız bu səsdən sonra siz düymələri basırsınız və kimin işığı birinci yansa, o cavab vermək hüququ qazanacaq. Düzgün cavab verirsə, iştirakçı bura dəvət olunacaq və biz artıq oyun turumuza keçəcək. Şərtlər aydındırsa, aydındırmı şərtlər? İzahata ehtiyac yoxdursa. Yoxdursa, yəni başlayaq, diqqətli olun, seçim sualı. Sual belədir. Bu rayonun ərazisində Törə Təpə, Şomu Təpə, Qarğalar Təpəsi kimi qədim yaşayış məskənləri olmuşdu. Hazırda rayonun Aşağı Göyçəli kəndi ərazisində Neolit Tunç dövrünü əhatə edən Törə Təpə yaşayış yeri, Dağ Kəsəmən kəndi ərazisində Tunç ilk dəmir dövrünə aid olan qədim yaşayış yeri və qəbristanlıq çoban daşı kimi dünya əhəmiyyətli abidələr mövcuddur. Söz gedən bu rayonumuz hansıdır? Vaxt getdi. Şöylə, Nuri, Şöylə xan birinci olub, buyurun sizin cavabınız. Mən fikrimcə bu Axstafa rayonudur. Axstafa rayonu. Bu həqiqətən də Axstafadır, düzdür. Hörmətli tamaşaçılar, beləliklə bugünkü yarışmamızın ilk iştirakçısı Şöylə Nuridir. Şöylə xan, buyurun. Şöylə xanım, xoş gördük. Sağ olun. Necəsiz? Yaxşı siz. Biz də yaxşıyıq. Sizə uğurlar arzulayırıq. Çox sağ olun. Və ilk öncə gəlin sizlə tanış olaq. Buyurun, özünüz haqqında qısaca olaraq məlumat verin. Mən Şöylə Nuri, 2000-ci ildə Gəncə şəhərindən olmuşam. 2006-cı ildə Gəncə şəhər 46 nömrəli məktəbin birinci sinifinə qəbul olmuşam. 2017-ci ildə isə Gəncə şəhər İmadəddin Nəsim adına 44 nömrəli məktəb lisey kompleksinin məzunu olmuşam. 2017-ci ilin aprel ayında keçirilən birinci qəbul imtahanında 695 bal toplayaraq Azərbaycan Respublikası Prezident Yanında Dövlət İdarəçiliyi Akademiyasının hüquqşünaslıq ixtisasına qəbul olmuşam. Hal-hazırda birinci kurs tələbəsiyəm. Maraqlarım bədii əsər oxumağı sevirəm. Eyni zamanda yerli və xarici filmlər izləyirəm və piano çalmağı xoşlayıram. Siz piano sinifinə getmisiniz? Bəli, bitirmişəm. Bəli. Çox gözəl. Təəssüflər olsun ki, bizdə burada royal və fano yoxdur. Olsaydı, biz sizdən xahiş elərdik ki, nəsə ifa edərsiniz. Şöylə xanım, oyun turundayıq və oyun turumuzun şərtləri, qaydalar haqqında sizə məlumat vermək istəyirəm. Oyun turumuzda 5 mövzu var. Dil və ədəbiyyat, tarix və etnografiya, coğrafiya, mədəniyyət və incəsənət və ümumi mövzu. Bu 5 mövzudan siz yalnız 3-ünü seçə bilərsiniz. Çünki hər mövzuda 3 sual var və 9 suala cavab verməli olacaqsınız ümumilikdə. İki dəfə zala müraciət edib kömək götürə bilərsiniz və düşünməyə sizə 20 saniyə vaxt veriləcək. Şərtlər aydındırsa, gəlin keçək mövzu seçiminə, buyurun. Tarix və etnografiya. Tarix və etnografiya. Şöylə tarix və etnografiyanı seçdi və biz Şöylə ilə tarix və etnografiya mövzusunda oyunumuza başlayırıq. Və birinci sual. Sual belədir. Azərbaycan tarixinin ilk dəfə elmi əsaslarla yazılması kimin adı ilə bağlıdır? Vaxt geçsin. Xeyr. Buyurun. Abbasqulu Ağa Bakıxanov. Abbasqulu Ağa Bakıxanov. Düzdür. Növbəti sual. 1578-ci il noyabrında baş vermiş bu döyüş nəticəsində Səfəvilər Kırım xanı Adil Gərayın 12 minlik qoşununu darmadağın etdi. Bu hansı döyüş idi? Molla Həsənli döyüşü. Molla Həsənli döyüşü. Bəli. Tamamilə doğrudur. Və üçüncü sual. 1954-1959-cu illərdə Azərbaycan Kommunist Partiyasının Mərkəzi Komitəsinin birinci katibi kim olmuşdu? Vaxt getməsin, İmam Mustafayev. Düzdür. İmam Mustafayev. Şöylə xanım, beləliklə biz gördük ki, tarixi yaxşı bilirsiniz. Yəni, tarix və etnografiyanı və üç suala cavab verdiniz. Mövzunu dəyişməliyik. Dil və ədəbiyyat. Dil və ədəbiyyat. Şöylə xanım dil və ədəbiyyatı seçdi və biz dil və ədəbiyyat mövzusunda oyunumuzu davam etdiririk.
Şöyle xanım, suala keçməmizdən əvvəl dediniz ki 695 bal yığmısınız. Bu 5 balı hansı suallarda itirmişsiniz? İngilis dili fənnindən. İngilis dili fənnindən. Hı-hı. Bəli. Amma 695 balda yaxşı nəticədir. Prezidentə gəlmişsiniz yəqin. Dil və ədəbiyyatdan sual. Yasəmən paltarlarını yuyub kolların üstünə sərdi ki, qurusun. Süleyman Sani Axundovdan bir sitatdır. Bu nümunədə feilin hansı təsriflənməyən forması işlənmişdir? Vaxt getməsin, feili bağlama. Bəli, feili bağlamadır, düzdür. Növbəti sual. Ala gözlü, sərf boylu dilbərim, həsrətin çəkdiyim canan bəri bax. Molla Pənah Vaqifin bu misralarla başlayan Bəri Bax şeirinin janrı nədir? Vaxt getməsin, qoşma. Qoşmadır, bəli. Və üçüncü sual. Sizin iki köməyiniz də var. Üçüncü sual. Mir Cəlalın 1967-ci ildə qələmə aldığı bu povestdə Ağsaqqal ziyalılarla yeni nəsil maarifçilərin əlaqələrindən Gəncəbasarda və Köşkü kəndində baş verən proseslərdən söhbət açılır. Görkəmli ədibimiz Cəlil Məmmədquluzadənin obrazının da canlandırdığı bu povest necə adlanır? Vaxt getməsin, dağlar dilə gəldi. Afərin! Dağlar dilə gəldi povesti, düzdür. Şöyrə xanım, əslində vəziyyət çox yaxşıdır. Üç sual qalıb, bir mövzu və iki köməyiniz var. Buyurun, seçin. İmumi mövzu. İmumi. Olsun. Şöyle ümumi mövzunu seçti ve biz ümumi mövzuda oyunumuzu devam ettiririk. Sual belədir. Çiçi xalçası hansı xanlıqda toxunurdu? Bax geçin. Quba xanlığı. Düzdür, Quba xanlığı. Növbəti sual. İslam aləmi tərəfindən mənimsənib istifadə edilən ərəb hərflərinin müxtəlif formalarda yazılması ilə meydana gələn bu yazı sənəti təsviri incəsənətin sahələrindən biridir. Nəfis məktub incəsənəti də adlandırılan və digər adı kaliqrafiya olan bu sənət hansıdır? Vaxt getsin. Vaxt getdi. Kaliqrafiya, yazı sənədi, yəni yazmaq. Köməkdən istifadə eləmək istəyirəm. Sizin variantınız? Yoxdur. Kömək götürürsünüz? Bəli. Olsun, kim? Səyyad. Səyyad Yusifli, Dövlət Dərçilər Akademiyası Hüquqşünaslıq 1-ci kurs. Mənim fikrimcə bu xəttatlıq. Səyyadın fikrimcə bu xəttatlıqdır. Qəbul edirəm. Qəbul edirsiniz. Bəli. Xəttat peşəsi haqqında, belə bir sənətkarlar haqqında eşitmişsiniz? Bəli, eşitmişim. Onlar elə kaliqrafiya ilə məşğul edirlər və bu sənətin adı xəttatlıqdır, düzdür. Çox sağ olun. Şöyrə xanım, 9-cu suala gəlib çatdıq. Çox sürətlə oynayırsınız və maraqlarınız haqqında istərdim geniş bir məlumat alım sizdən. Yəni, siz dediniz kitab oxumaq, filmlərə, filmlər izləmək, amma bu hamımızın maraqlarıdır əslində. Bəlkə hansısa bir orijinal hobbiniz var? Elə piano çalmaq. Piano çalmaq. Hansı əsərlər, yəni əsərlərə daha çox üstünlük verirsiniz? Xarici bəstəkarların, daha çox Beethoven, Mozart, bunların əsərlərini. Beethoven, Mozart. Bəli. Dvorak'ın 9-cu simfoniyası var, 4-cü hissəsi. Çox gözəl bir musiqidir. Məsləhət gördüm ki, qulaq asasız. 9-cu sual. 2016-cı ilin avqust ayında Rio de Janeiro'da keçirilən 31-ci yay olimpiya oyunlarında bu boksçumuz gümüş medal qazandı. Bununla da Azərbaycanın boks tarixində ilkə imza atan bu idmançımız kimdir? Vaxt getsin. Vaxt getdi. Bilməsək köməyiniz var.
idmanla aram o kadar da yaxşı deyil. Ona göre köməkdən istifadə etmək istəyirəm. Ne yaxşı ki sizin bir köməyiniz var. buyurun kim? Səyyad. Səyyad Yusifli, Dövlət İdarəçi Akademiyası hüquqşünaslıq birinci kurs. Mənim fikrimcə bu Sotomayor. Sotomayor. Səyyad deyir ki, bu boksçumuzun adı Sotomayor idi. Qəbul edirəm. Soyadı. Lorenzo Soyadı. Qəbul edirəm. Qəbul edirsiniz. Biz də qəbul edirik. Bu soyadda başqa bir idmançı olmadığı üçün Azərbaycan milli komandasında mən onu adsız da qəbul edirəm. Əslində onun adı Lorenzo idi. Bəli, Lorenzo Sotomayor, düzdür. Səhv, çox sağ olun, Şölə xanım. Mən də sizi təbrik edirəm, çünki siz finaldasınız. Buyurun. Çox maraqlı oyun idi və finalda sizə uğurlar arzulayıram. Çox sağ olun. Buyurun. Hörmətli tamaşaçılar, biz də keçirik növbəti seçim turumuza. Sual belədir. Bu rayonun adı 9 hərfdən ibarətdir. 9 hərfdən ibarətdir. Rayonun adının ilk 5 hərfi Poçt qutusu hekayəsinin müəllifinin adı ilə eynidir. Sözü gedən bu rayonumuz hansıdır? Vaxt getdi. Nuranə Aslanova. Nuranə xanım, cavabınız. Mənim fikrimcə bu Cəlləbat rayonudur. Cəlləbat rayonu. O müəllifin adı, ədibimizin adı? Cəlil Məhəmməd Qulzadə. Cəlləbatdı, düzdür. Əziz tamaşaçılar, növbəti iştirakçımız Nuranə Aslanova. Buyurun. Nuranə xanım, xoş gördük. Uğurlar arzulayırıq sizə. Və ilk öncə gəlin tanış olaq. Mən Aslanova Nuranə, 2001-ci ildə Gəncə şəhərində anadan olmuşam. 2006-cı ildə Gəncə şəhərinin Gərəf Bayladına 43-cü nömrəli tam orta məktəbə daxil olmuşam və 2017-ci ildə məktəb bitirərək birinci qəbul imtahanlarında 681 bal toplamışam və Azərbaycan Respublikası Prezidenti yanında İdarəçi Akademiyasında hüquqşünaslıq ixtisası üzrə təhsil alıram, birinci kurs tələbəsiyəm. Əlavə? Əlavə maraqlarım, bədii kitab oxumaq, bir də ki, tarix abidələrlə maraqlanıram. Tarix abidələrlə? Azərbaycanda yerləşən yoxsa ümumiyyətlə? Azərbaycanda yerləşən, daha çox şəkillərini görürəm. Dərslərinə getmək imkanı olmasa da şəkillərlə maraqlanıram. Amma gedib o hansı rayonda yerləşir, misal üçün bu tarix abidə, onu gedib görürsünüz? İstəyərəm görməyə, amma hələt getməmişim. Sizə arzulayıram ki, siz gedəsiniz və gözəl tarix abidələrimiz var ölkəmizdə. Əyani şəkildə, yəni onlarla tanış olasınız. Nuranə xanım, oyun turumuz haqqında məlumatınız var. Yəqin ki, gəlin keçək mövzu seçimində 5 mövzumuz var, bir-birindən gözəl. Tarix və etnografiya. Tarix və etnografiya. Nuranə xanım tarix və etnografiyanı seçdi və biz tarix və etnografiya mövzusunda oyunumuza başlayırıq. Və birinci sual. 1066-cı ildə hansı Azərbaycan dövləti Səlcuqlara tabi oldu? Vaxt geçsin. Vaxt geçməsin, məncə bu Şirvanşahlarda vardır. Şirvanşahlar dövləti, düzdür. Növbəti sual. Azərbaycanda ərəblərin hakimiyyəti dövründə məhkəmə idarəsinə başçılıq edən, vəqf işlərinə nəzarət edən hansı vəzifə sahibi idi? Mən fikrimcə bu, qazı. Düzdür fikriniz. Və üçüncü sual. 1863-cü ilin iyununda Hacı Murtuzun rəhbərliyi etdiyi üsyan harada başlamışdı? Vaxt getməsi məncə bu Zaqatalıdır. Zaqatalı dairəsi, düzdür. Belə tarix və etnografiya bitdi. Növbəti mövzuya keçməliyik. Dil və ədəbiyyat. Dil və ədəbiyyat. Nuranə dil və ədəbiyyatı seçdi və biz dil və ədəbiyyat mövzusunda oyunumuzu davam etdiririk. Sual belədir. Feilin hansı qrammatik məna növündə subyekt işi öz üzərində icra edir və subyekt də, obyekt də eyni şəxs olur? Vaxt getsin. Vaxt getdi. Bu qaydış növdür.
zalın reaksiyasından da aydın oldu ki bu düzgün cevaptı. Qaydış növü düzdür. Və növbəti ikinci sual. Gün düşdü qar üstünə, bağçada bar üstünə, tənbəl yatan öküzün quşlar qonar üstünə. Bu nümunə şifahi xalq ədəbiyyatının hansı janrına aiddir? Vaxt getməsi məncə bu holavardı. Sizdə holavardı. Bu holavardı, düzdür. Holavar nədir, Rana xanım? Holavar cütçülüklə bağlı olan məişət nağmalarına aiddir. Və üçüncü sual. Ədəbiyyatla necə daranız? Yaxşıdır. Yaxşıdır. Hüseyn Cavidin 1913-cü ildə yazdığı bu poemada Adəmlə Həvvanın münasibətlərindən alınmış bir məqam təsvir olunmuşdur. Bu məqam şairə nəfsin fəlakətləri ətrafında poetik mülahizələr irəli sürməyə imkan vermişdir. Bu hansı əsərdir? Vaxt getməsi məncə bu Hüseyn Cavidin Hübüt Adəm poemasıdır. Düzdür. Dediniz normaldır, yəni ədəbiyyatla aranız normaldan da yaxşıdır deyəsən. Nuran xanım, dil və ədəbiyyat mövzusu bitdi və üçüncü mövzu? Ümumi mövzu. Ümumi. Nuran xanım ümumi mövzunu seçdi və biz ümumi mövzuda oyunumuzu davam etdiririk. Şöylə xanımın da seçdiyi mövzuları seçirsiniz. Siz həm də qonşusuz deyəsən, hə? Həm də qrup yoldaşıyıq, həm də universitetdə oxuyuruq, həm də qonşuyuq. Maraldır, siz finala çıxsanız, yəni sizin rəqabətiniz maraqlı olacaq. Notebookunuz var? Xeyr. Şöylə xanım, sizin notebookunuz var? Aha. Kim olsa, yəni şöylə xanım olsa, notebooku sizə verəcək yəqin. Yox, kim haqlıdırsa, kim layiqsiz olsun. Aha, aydın. Sonra da özünüz əldə edəcəksiniz o məsələni. Ümumi mövzunun birinci sualı, bu sual görüntülü sualdır. Gəlin izləyək. Bir adət dur, başa sal də. Neyi başa salın be? Rana xanım, bir fraqmenti izlədik. Nəsibə Zeynalova, Sərbuş Aslan, Hacı Baba Bağırov kimi böyük aktorlarımızın iştirak etdiyi bir tamaşadandır. İzlədiyiniz fraqment hansı tamaşadandır? Vaxt getdi. Köməyiniz var. Çox asan sual olur. Bəşhur bir tamaşadır. Dönə-dönə dəfələrlə göstərilən bir tamaşadır. Nuran xanım, vaxt bitdi. Cavabınız? Köməkdən istifadə edirəm. Köməkdən istifadə eləmək istəyirsiniz. Bilən varsa, buyurun. Muraz Qanbaylı, Azərbaycan Dövlət Pedagoji Universiteti, Tarix Coğrafiya Müəllimliyi 1-ci kurs. Mənim fikrimcə bu, Sabit Rəhmanın Hicran tamaşasındandır. Sabit Rəhmanın Hicran tamaşasındandır bu fraqment. Qəbul edirsiniz. Bu, yəni librettosu Sabit Rəhmanın, musiqisi Sabit Rəhmanın oğlu, Emin Sabit oğlunun bəstəkəri olduğu Hicran tamaşasıdır, düzdür. Məncə asan sualı idi, amma bilmirdiniz. İndi bundan sonra biləcəksiniz ki, bu Hicran tamaşasıdır. Növbəti sual. Bu heykəl 1960-cı ildə Bakı şəhərində Azərbaycan kinoteatrının qarşısında qoyulmuşdu. Heykəl təraşı xalq rəssamı Ömər Eldarovdur. Sözü gedən bu heykəl hansıdır? Vaxt getdi. Bu gün üçün sizə deyim ki, siz o vaxtı yox idiniz. Azərbaycan
kinoteatrı olan zaman, yəni 1960-cı ildə. Ədəbiyyat Nizami adına Ədəbiyyat Muzeyini tanıyırsınız. Hələ fürsətiniz olmayıb, gedib gəzəsiniz Bakını. İçəri şəhər Qız Qalası tanıyırsınız da, Qoşa Qala qapıları, qapısı. Bu Qoşa Qala qapısına, qapısından elə biraz aşağı tərəfdə, sol tərəfə oradan keçəndə, orada Nizami Muzeyi, Ədəbiyyat Muzeyi. Oradan da sağa dönəndə həmin bu Azərbaycan kinoteatrı onun binası var, yerləşir və o kinoteatrın qarşısında bir heykəl qoyulmuşdu. Bu heykəldə nə heykəldir, kimin heykəlidir? Kömək. Yəni, buyurun, sizdən başqa onsuz da köməkləyən yoxdur. Muraz Qambaylı, Azərbaycan Dövlət Pedagoji Universiteti Tarix-Coğrafiya Fakültəsinin Tarix-Coğrafiya müəllimliyi 1-ci kurs. Mənim fikrimcə bu, Nizaminin heykəlidir. Nizaminin heykəli deyildi. Qəbul edirsiniz, yoxsa? Başqa variantım yoxdur. Başqa variantınız yoxdur. Qəbul edeyim cavabınızı. Elədim. Rana xanım, ümumi mövzu elə bir mövzudur ki, burada sizin öyrəndiyiniz, yüksək ballar yığdığınız testlər əsasında qurulmur. Ümumi mövzu dünya görüşünə, əlavə biliklərə, ensiklopedik biliklərinə əsaslanan bir mövzudur. Eləcə də digər mövzumuz, mədəniyyət və incəsənət mövzusu elə bir mövzudur ki, orada da Azərbaycanın mədəniyyəti və incəsənəti ilə bağlı olan suallar düşür. Mən görürəm ki, siz bu sahədə zəifsiniz. Çünki məşhur Rican tamaşasını belə tanımadınız. Gərək coğrafiyanı götürəydiniz. Bu məktəbdə keçdiyiniz dərsdir. Ən azından yəni, o dərsdən, o mövzudan xəbəriniz olacaqdı yəqin. Nizaminin heykəli deyildi və siz də bu versiyanı qəbul elədiniz. Nizaminin heykəli o ərazidədir. Monolit adlı bir binanın qarşısında. Amma Azərbaycan kinoteatrının qarşısında Xurşud Banu Natəvanın heykəli qoyulub. Təəssüflə. Xurşud Banu Natəvan. Ömər Eldarovun müəllifi olduğu heykəldir. Çox təəssüf. Nuranı xanım, üzülməyin, bu sadəcə olaraq bir yarışmadır, bir oyundur. Sizə uğurlar arzulayırıq. Çox sağ olun, buyurun. Əziz tamaşaçılar, biz isə keçirik növbəti seçim turumuza. Sual belədir. Respublikamızda ərazisinə görə ən böyük olan inzibati rayon hansıdır? Vaxt getdi. Mahmud Rüstəmov birinci olub. Mahmud, buyurun cavabınız. Mənim fikrimcə Kəlbəcər. Kəlbəcər. Kəlbəcərdir, düzdür. Hörmətli tamaşaçılar, növbəti iştirakçımız Mahmud Rüstəmovdur. Mahmud, buyurun. Mahmud, xoş gördük. Çox sağ olun. Uğurlar arzulayırıq sizə. Təşəkkür edirəm. Görkəminiz, imiciniz çox gözəldir. Çox sağ olun. Gəlin, özünüz haqqında məlumat verin. Mən Rüstəmov Mahmud Yasəroğlu. 2000-ci ildə Ağcabədi şəhərində anadan olmuşam və 2006-cı ildə həmin Ağcabədi şəhər 1 sali tam orta məktəbə 1-ci sinifə getmişəm və 2017-ci ildə həmin məktəbi qutararaq Azərbaycan Dövlət İqtisad Universitetinin İqtisadiyyat Fakültəsində 527 balla qəbul olmuşam. Maraqlarım da boş vaxtlarımda futbol oynamaq, dostlarımla gəzmək, mahnıya qulaq asmaq və intellektual yarışlara baxmaq və iştirak eləməkdir. Boş vaxtınız olur ki? Olur. Olur. Aydındır. Mahmud, sizə uğurlar və gəlin mövzu seçiminə keçək. Coğrafiya. Coğrafiya. Mahmud coğrafiyanı seçdi və biz Mahmuddan coğrafiya mövzusunda oyunumuza başlayırıq. Sual belədir. Müxtəlif səbəblərə görə əhalinin ölkə daxilində bir bölgədən digərinə və bir ölkədən başqa ölkəyə köçməsi necə adlanır? Vaxt
Geçsin. Geçsin, geçsin. Vaxt getdi. Vaxt saxlaya bilərik. Saxlaya bilərik. Miqrasiya. Miqrasiya, yəni əhalinin mexaniki hərəkatı. Miqrasiya, düzdür. Yaman çox fikirləşdiniz. Yox, frası. Dəqiqləşdirirdiniz. Yox, dəqiqləşdirmək də yox, həyəcan. Növbəti sual. Alp çəmənlikləri, subalp çəmənlikləri, dağ meşələri, sadalanan lavşaflardan hansı Kiçik Qafqaz təbii vilayətində yoxdur? Vaxt getdi. Deməli, alp çəmənlikləri, subalp çəmənlikləri, dağ meşələri, sadalanan landşaftlardan hansı Kiçik Qafqaz təbii vilayətində yoxdur? Yəni, sual nədir burada? Landşaft hansı vilayətdə yoxdur? Siz ya kömək götürürsünüz, ya cavab verirsiniz? Özüm, subalp çəmənlikləri, alt var, subalp. Subalp çəmənlikləri? 100%. 100%, düzdür. 100%. Cavab subalp. Qəbul edeyim? Qəbul edeyim. Alp çəmənlikləri. Subalp, subalp. Subalp çəmənlikləri. Qəbul elədim. Mahmud, sadalanan landşaftlardan hansı Kiçik Qafqaz təbii vilayətində yoxdur? Sual belə idi, eləmi? Bəli, bəli. Mən sizə kömək variantına təklif elədim. Niyə qəbul eləmədiniz? Çünki subalp, alp yadımı indi düşdü ki, alp var, subalp yoxdur. Mən çox istərdim ki, sizi bu təntənəli geyimdə oyunun axırına qədər sizlə həm söhbət olaq. Sizə deyim ki, sadalanan landşaftlardan Kiçik Qafqaz təbii vilayətində hamısı var. Təəssüf. Cavab sizə dedim ki, kömək götürün. Elə? Niyə götürmədiniz? Yox, dediniz, elə bildim, sual çarıqdır da. Elə bildim ki, Yox, sual çarxıda bilər sizi, amma siz gərək, yəni sualın cavabını bilirdinizsə, 100% siz deyəcəkdiniz ki, Arif müəllim, yox, hamısı var. Yəni, yəqin ki, o... Yəni, suallar belə suallar da olur. Məntiqi, məntiqi idi bu. Bəli. Təəssüf, Mahmud. Mahmud, sizə uğurlar. Çox sağ olun. Çox sağ olun. Əziz tamaşaçılar, biz isə keçid alırıq növbəti seçim turumuza. Sual belədir. Mərkəzi Heydərabad qəsəbəsi olan İnzibati rayonumuz hansıdır? Vaxt getdi. Qurban Babazadə birinci olub. Qurban, cavabınız. Mənim fikrimdə o Sədərək. Sədərək. Bu Sədərəkdir, düzdür. Hörmətli tamaşaçılar, yarışmamızın növbəti iştirakçısı Qurban Babazadədir. Qurban, buyurun. Qurban, xoş gördük. Necəsiz? Çox sağ olun, siz necəsiz? Sağ olun. Hazırsınız mı yarışmamıza? Bəli. Elə isə gəlin ilk öncə özünüzü təqdim edin, sonra isə keçək mövzu seçmənə. Mən Babazadə Qurban, 1998-ci ildə Axsuray Bənəzi kəndində anılmışam. 2004-cü ildə Axsuray Nəmir kəndində birinci sinifə qəbul olmuşam. 2016-cı ildə isə Axsuray Pirəsən kənd orta məktəbini bitirərək 2016-cı ildə Azərbaycan Universiteti Dövlət və Bələdiyyə İdarəetməsinə qəbul olmuşam. Hal-hazırda oranın ikinci kurs tələbəsiyəm. Maraqlarıma gəldikdə isə intellektual verilişlərə baxmaq və iştirak etmək, dostlarımla gəzmək, sonra isə internetdə maraqlı məlumatlar araşdırmaq. Qurban, oyun turumuzun şərtləri tanışdı sizə. Bəli. Elə isə gəlin keçək mövzu seçiminə, buyuruz. Coğrafiya. Coğrafiya. Qurban coğrafiyanı seçdi və biz Qurbandan coğrafiya mövzusunda oyunumuza başlayırıq. Qurban, hündürlüyü 3318 metr olan bu zirvənin adının mənası cavan olmayan deməkdir. Şahdağ silsiləsində yerləşən bu zirvə hansıdır? Qocadağ. Qocadağ. Düzdür, Qocadağdır. Çox çətin bir sual idi, eləmi? Növbəti sual. Lakonik bir sualdır. Urbanizasiya nədir? Vaxt getdi.
zaman lakanikti ama cevap lakanik olmamalı. Kimdən istifadə eləmək istəyirsiniz? Kim? Dövxan. Hı? Kim bilir, kim dəyək bilir? Bilirsiniz? Muraz Qanbaylı, Azərbaycan Dövlət Pedagoji Universiteti Tarix və Coğrafiya Müəllimliyi 1-ci kurs. Mənim fikrimcə bu ölkə ərazisindəki əhalinin şəhər ətrafında, şəhərdə mərkəzləşib qalmasıdır. Şəhər ətrafında birləşməsi qalmasıdır. Yəni əhalinin şəhərə köçməsi. Başqa variantım olmadığı üçün qəbul edirəm. Qəbul edirsiniz. Biz də qəbul edirik. Ümumi mənası düz olduğu üçün mən bu cavabı düzgün kimi qəbul edirəm. Yəni, əhalinin şəhərə köçməsidir. Amma yəni, nə məqsədlə köçür əhali? Şəhərlərin genişlənməsi və sənayenin sürətli inkişafı nəticəsində şəhər əhalisinin xüsusi çəkisinin artmasıdır. Urbanizasiya budur. Şəhər əhalisinin artmasıdır. Düzdür. Növbəti sual belədir. Bu göl Qarabağ vulkan yaylasında, böyük işıqlı vulkanında yerləşir. Bu göl ilə eyni adlı dövlət təbiət qorğu vardır. Haqqında danışdığımız bu göl hansıdır? Vaxt getdi. Qarabağ vulkan yaylasında böyük işıqlı vulkanında yerləşir. Bu göllə eyni adlı dövlət təbiət qoruğu da vardır. Bu göl hansıdır? Köməkdən istifadə eləyəm. Köməkdən istifadə eləmək istəyirsiniz. Bilən varsa, özünüzü seçin. Sizinizsə. Muraz Qanbaylı, Azərbaycan Dövlət Pedagoji Universiteti, Tarix Coğrafi Fakültəsi, 1-ci kurs. Mənim fikrimcə bu, Qara göldür. Qara göl. Belə bir versiya səsləndi. Qəbul edirəm. Qəbul edirsiniz. Biz də qəbul elədik. Haqqında danışdığımız bu göl. Təşəkkür edirik. Qara göldür, düzdür. Qurban, təəssüflər olsun ki, artıq sizin köməkləriniz yoxdur. Və bu üçüncü sual idi, deyəsən, coğrafiyadan mövzunu dəyişməliyik. Tarix və etnografiya. Tarix və etnografiya. Qurban tarix və etnografiyanı seçdi və biz Qurbanla tarix və etnografiya mövzusunda oyunumuzu davam etdiririk. Qurban, 1239-cu ildə bu şəhərin tutulması ilə bütün Azərbaycanın Monqollar tərəfindən istilası və Monqolların ikinci yürüyüşü başa çatdı. Bu hansı şəhər idi? Dərbənd. Hə? Dərbənd. Dərbənd. Bu Dərbənd idi, düzdür. Növbəti sual. Aratda dövlət qurumunda ölkəni idarə edən hökmdar hansı rütbəni daşıyırdı? Ensi. Ensi. En və ya ensi. Düzdür. Və üçüncü sual. 1921-ci il martın 16-sında Rusiya Sovet Federativ Sosialist Respublikası ilə Türkiyə arasında imzalanan bu müqavilənin üçüncü maddəsinə əsasən, nəzərdə tutulan sərhədlər çərçivəsində tərəflər Azərbaycanın himayəçiliyi altında Naxçıvanın muxtar ərazi olmasına razılıq verdilər. Bu hansı müqavilə idi? Moskva. Moskva müqaviləsi. Bu Moskva müqaviləsi idi, düzdür. Tarix və etnografiyanı da bitirdiniz və bir mövzu, üç sual qalıb, köməkləriniz yoxdur. Ona görə diqqətli olun mövzu seçimində. Baş üstə. Ümumi. Başqa. Ümumi. Qurban ümumi mövzunu seçdi və biz Qurbanla ümumi mövzuda oyunumuzu davam etdiririk. Qurban, bu ədəbiyyat sualıdır. Sual belədir. Torpağa mərhəmət gərəkdi inan, lütf etsən gül verər, zülm etsən tikan. Bu misraların müəllifi kimdir? Vaxt getdi. Artıq bir kəlama çevrilmiş bir deyildir.
Vaxt bitdi. Buyurun cavab. Nizami. Hı? Nizami. Soruşursunuz məndən? Xeyr, soruşursunuz. Nizami. Nizami kim? Gəncəvi. Nizami Gəncəvi. Qurban bu misraların müəllifi Nizami Gəncəvidir. Düzdür. Növbəti sual isə musiqili və həm də görüntülü bir sualdır. Gəlin izləyək. Aşklar ilə şu babalar gedər, aşklar ilə şu babalar gedər, qız sevən olan hala bağlar gedər, qız sevən olan hala bağlar gedər. Aşkda olma yalanı durmudu, aşkda olma yalanı durmudu, dər səbət ayı onu babam gedər, dər səbət ayı onu babam gedər. Qurban, izlədiyiniz musiqili fragment 1955-ci ildə ekranlaşdırılmış bir filmdəndir. Alma-almaya bənzər. Bu film hansıdır? Alma-almaya bənzər. Alma-almaya bənzər. Vaxt gedmədən cavab verirsiniz. Qəbul edirəm cavabınızı. Qəbul elədim. Qurban bu alma bağlarını görüb, yəqin ki, belə alma-almaya bənzər dediniz. Film 1955-ci ildə çəkilib. Alma-almaya bənzər isə 70-80-ci illərində çəkilib. Bu Bəxtiyar filmidir. Bəxtiyar. Təəssüf. Belə, Qurban, uğurlar sizə. Çox sağ olun. Hörməli tamaşaçılar, biz bir finalçımızla keçid alırıq final turumuza. Beləliklə, final. Hörməli tamaşaçılar, biz final turundayıq və bugünkü yarışmamızın finalında bir finalçımız, bir intellektualımız var. Şölə Nuri və mən Şölə xanımı finala dəvət edirəm. Buyurun. Şöhrə xanım, ilk öncə icazə verin sizi finala gəlib çatmağınız münasibətilə. Təbrik edin. Çox sağ olun. Və uğurlar arzulayım sizə. Sağ olun. Şöhrə xanım, əslində bizim final turumuzun qaydaları var, amma siz finalda bugün təksiz, ona görə qaydalarımız belə olacaq. Mən final sualını səsləndirəcəm, vaxt verəcəm sizə düşünməyə 20 saniyə və sonra sizdən cavab alacağım. Xatırladım ki, final turumuzda köməkləriniz olmur, yəni köməyiniz yoxdur. Özünüz cavab verməli olacaqsınız. Hazırsınızsa? Sual belədir. Şəkilli sualdır. Şəkildə gördüyünüz bu şəxs 1929-cu il mayın 13-də Şəkidə anadan olmuş, 1995-ci ildə Bakıda vəfat etmişdi. Uşaqlıq illəri Qarabağda, Ağdamda keçən bu şəxs Azərbaycan Dövlət Universitetinin Filologiya Fakültəsinin Jurnalistika Şöbəsində təhsil almışdı. Ədəbi yaradcılığa 1952-ci ildə Azərbaycan Pioneri qəzetində çap edilən Qeqola adlı ilk şeiri ilə başlamışdı. Atamın hədiyyəsi, Bahar Gözəldi Yağış, Milçək Ürəyi kimi əsərlərin, Qərib Cinlər Diyarında filminin ssenari müəllifidir. Mozalan Satirik Kino Jurnalı Bədii Şurasının, Ümumittifaq Uşaq və Gənclər Ədəbiyyatı Şurasının, Azərbaycan Pioneri və Literaturni Azərbaycan Jurnalı Redaksiya Heyətinin üzvü olmuşdur. Sözü gedən bu şair, tərcüməçi kimdir? Vaxt getdi. Vaxt bitdi, Şölə xanım. Versiyam yoxdur. Versiyanız yoxdur. Yoxdur. Amma sizin ikinci sual şansınız olacaq. Amma bu sualın cavabı Hikmət Ziyadır, Hikmət Əfəndiyevdir. Bə ondan sonra tanıyın, bilin. Eşitmişsiniz yəqin ki. Bəli. Məktəb dərsliklərində də var. Bəli. Aşağı siniflərdə. Keçək növbəti.
sualı, final sualına. Sual belədir. Bu qala 19-cu əsrin əvvəllərində İrəvan sərdarı Hüseynqulu xanın göstərişi ilə qədim Azərbaycan torpağında İran-Türkiyə sərhədinin yaxınlığında tikilmişdir. Qalanın məhz burada tikilməsində məqsəd iki dövlət arasında başlanan hərbi yürüşlərin ilk zərbəsini öz üzərinə götürmək idi. Düz bucaqlı şəklində inşa edilmiş qalanın hündür güllələri olan iki uca divarı var idi. Giriş üçün böyük darvazaları olan bu qalanın qoşa divarları onun müdafiə qabiliyyətini artırırdı. Bir sıra qanlı döyüşlərin şahidi olan bu qala 2-ci Rusiya-İran müharibəsi 1826-1828-ci illər gedişində 1827-ci il avqustun sonunda Rus qoşunları tərəfindən mühasirəyə alınmış, inadlı müqavimətdən sonra sentyabrın 20-sində süqut etmişdi. Sözü gedən bu qala hansıdır? Vaxt geçsin. Sərdarabad qalası. Bəli. Hansı fakta görə dediniz ki, bu sentyabr ayında, 1827-ci ilin sentyabr ayında işğal olmasına görə? Ancaq ona görə. Bəli. Amma bildirdiniz ki, bu 19-cu əsrin əvvəllərində İrəvan sərdarı Hüseynqulu... Xeyr, İrəvanda olduğunu bilirdim, amma 19-cu əsrin əvvəllərində iş olduğunu... Onun göstərişi ilə tikilib salındığını bilmirdiniz. Bundan sonra biləcəksiniz və yəqin ki, yaddaşınızla qalacaq ki, bu faktlar hamısı Sərdarabad qalasına aiddir. Şöylə xanım, mən sizi təbrik edirəm. Niyə? Çünki siz bugünkü yarışmamızın qalibisiniz. Buyurun. Təbrik edirəm. Təbrik edirəm. Uğurlar arzulayıram sizə. Sizin hədiyələriniz Şöylə xanım. Mən Azərbaycanlı intellektual oyunun qalibi Gənclər və İdman Nazirliyinin diplomudur. Notebook isə Nəqliyyat Rabitə və Yüksək Texnologiyalar Nazirliyinin hədiyəsidir. Onu da qeyd edeyim ki, Şöylə xanım, siz bugünkü yarışmamızın qalibi kimi ilin qalibi adı uğrunda keçiriləcək yarışmalarda iştirak edəcəksiniz. Və bu yəni yarışmalarda ilin finalında da ora çıxsaz, sizə uğurlar arzulayırıq. Və təbii ki, sizin ürək sözləriniz varsa. Buyurun. 2010-cu ildən bu intellektual yarış efirdədir bildiyim qədərilə, artıq 7-ci mövsümdür. 2010-cu ildən demək olar ki, izləyirdim və həmişə də iştirakçı olub qalib olmaq, yəni qarışma məqsəd kimi qoymuşdum bunu. Və qatıldığımı da heç kimə deməmişəm, yalnız qrup yoldaşlarım bir, ailəmdə heç kim bilmir. İnşallah qalib gəlib, yəni onlar böyük sürpriz olacaq, tam məxfi şəkildə gəlmişsiniz bura. Elə gəlmişdim. Və elə bu layihənin rəhbərlərinə öz minnətdarlığımı bildirəm. Eyni zamanda Azərbaycan Televiziyası kanalının rəhbərliyinə də həmçinin. Bir də mən valideynlərimə, müəllimlərimə, üzərimdə məlum hər kəsə təşəkkürümü bildirəm. Çox gözəl çıxış etdiniz. Biz də sizə təşəkkür edirik. Və onluğun oyununda sizinlə görüşəcəyik. Uğurlar sizə. Təbrik edirik. Çox sağ olun. Buyurun. Yarışmamızın daha bir oyunu belə sona çatdı, istəkli tamaşaçılar. Azərbaycanı tanıyaq və tandaq şüarının işığına toplaşan və qalibiyyət uğrunda mübarizə aparan gənclərimiz bizə bugün də maraqlı dəqiqələr bəxş etdilər. Mən Azərbaycanlıya Milli Bilik yarışması yarandığı gündən gənc intellektuallarımızın vasitəsi ilə bu şüarı həyata keçirməyə çalışır. Və əgər biz Azərbaycanı az da olsa tanıda biliriksə, deməli, bunu uğur hesab etmək olar. O ki, qaldı tanıtmağa, bu bizim hamımızın ümumi işidir. Bugünlük isə bu qədər. Gələn həftə görüşərik. Hələlik.